Müğənni Şəbnəm Tovuzlu onunla 11 bircə yaşamışıq deyən şəxs barəsində ilk dəfə açıqlama verib. Bizim media xəbər verir ki, bu haqda sənətçi qonaq olduğu Xəbəriniz Var magazin verilişində danışıb. Şəbnəm bildirib ki, həmin insanla illərlə toylara gidib və yalan sözlər danışdığı üçün o şəxs üzr istəyib. Həmin şəxs öyrədilmişdi, onun özü ilə danışıldı. O dediyi sözlərə görə üzr istədi. Söylədi ki, ilk dəfə idi ki, efirə çıxırdım və səhv elədim. Gərək bu kimi şeylər olmazdı. Onunla illərlə toylara, məclislərə getmişik. Elə şeylər var ki, bunları demək olmaz, öyrətsələr belə. Axı nə qazandınız? Siz yenə yoxsunuz. Amma Şəbnəm yenə Şəbnəmdir. Sadəcə insanlar bir-birinə hörmət saxlamalıdır. Qəlb qırmaq Allahın sevmədiyi bir məsələdir. Həmin şəxslə mən özüm danışmadım. O bir bəy üçün yaraşmayan sözlər dilə gətirdi. Belə şeyləri bir bəy etsə belə danışmamalıdır. Amma etməyə danışdığı üçün insanlar tərəfindən çox qınanıldı. Ondan zəngdə də o insan səhvini anlayıb üzr istədi. Əvvəlcə düşündük ki, bunu kamera önündə etsin. Sonra isə buna gərək görmədik. İstəmədik bu məsələni böyüdək.